Mənəvi zəifliklərin öhdəsindən gəlmək. Bu bir həqiqətdir ki, insanların şübhələrinin 90%-nin mənəvi təməli var. Və təəssüf ki, müsəlmanların əksəriyyəti günlərlə, həftələrlə zikirlərdən, dualardan uzaq olurlar. Dua belə edə bilmirlər, sünnətə əməl etməyə laqeyd yanaşırlar. Halbuki bunlar bizim qəlbimizi qoruyan şeylərdir. Bunlar bir müsəlmanın qəlbini qoruyan şeylərdir. Bəli, sünnət, təhəccüd, Quran oxumaq qəlbimizi qoruyan əsas şeylərdəndir. Əgər bunlara laqeyd yanaşsanız, onda sizin qəlbinizin müdafiəsi yoxa çıxacaq və çox incə bir qalxanınız olacaq. Və bizlər gündəlik olaraq işə, dərsə, universitetə, səyahətə, görüşlərə və s. yerlərə gedirik. Bu yerlərdə müxtəlif xarakterli insanlarla ünsiyyətdə oluruq, görüşürük, həmçinin müxtəlif cür haramlarla üz-üzə gəlirik. Və bu cür şeylər şübhəsiz ki, bizim imanımıza da təsir edir. İmanımızda zəifliklər əmələ gəlir. Bu iman zəifliyi isə bizim ibadətlərimizdə özünü göstərir. İbadətlərdən ləzzət alma hissi azalır, sünnələrdən uzaqlaşma baş verir, Quran oxumaq, məscidə getmək və s. kimi vərdişlərimizdə boşluqlar əmələ gəlməyə başlayır. Ancaq bütün bunların çox təsirli bir çarəsi var – zikr etmək. Vallahi, əgər sən səhərlər və axşamlar səmimiyyətlə və əlindən gəldiyi qədər zikr etsən, imandakı bu zəifliklərin, içindəki şübhələrin yox olacaqdır. Bəzən bizlər digər insanlara İslam haqqında, İslamın gözəlliklərindən və s. danışırıq. Ancaq qəlbimizdə bir az problemlər də yaşayırıq. Amma bu boşluqların çarəsi vardır. Qəlbinizi məhv etməməyin ən önəmli yollarından biri zikirlərdir. Gündəlik olaraq səhər zikirlərini edin. Heç olmazsa 2 gündən bir məscidə cəmaət namazı qılmağa gedin. Dualar edin. Axşam zikirlərini edin. Bunlar Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin daim etdiyi zikirlərdir. Əks halda biz bu zikirləri ciddiyyətə almamış oluruq. Məşhur müsəlman qalası dualar kitabçasını götürün əlinizə. Oradakı zikirləri, duaları əzbərləyin. Və çox təəssüf ki, biz namazlardan sonra subhanallah, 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 subhanallah şəklində zikr edərək bunu özümüzə zikr adlandırırıq. Sanki Kalaşnikov avtomatı ilə zikr edirsən. Subhanallah, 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 subhanallah. Bəli, buna bu cür ad vermək olar ancaq. Bu cür hərəkət zikrə xəyanət deyil, bəs nədir? Bu o deməkdir ki, sənin etdiyin zikirdə ruh, sevgi yoxdur. İmam Nəvavi rahimahullah deyir ki, yavaş-yavaş, aramla zikr edin. Subhanallah deyərkən Subhanallahı hiss et. Elhamdülillah deyərkən Elhamdülillahı hiss et. Bunu qəlbinlə hiss etməlisən. Və zikr edərkən, Elhamdülillah, ey həyatım necə də bərbaddır. Elhamdülillah, ey heç bir neymətim yoxdur şəklində düşünərək zikr etməməlisən. Bir şey deyəndə başqa bir şey fikirləşməməlisən. Özünü bu sözlərin içində hiss etməyə çalış. Əlindən gələni et və bunu ihsanla, mükəmməl şəkildə, lazımınca et. Bu zikirləri işə gedərkən, universitetə gedərkən edə bilərsən, işdən qayıdarkən də yolda edə bilərsən. Subhanallah, subhanallah, subhanallah. Ey Allahım, sən bütün nöqsanlardan, qüsurlardan uzaqsan. Elhamdülillah və s. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bizə öyrətdiyi çox gözəl zikirlər var. Radiyitu billahi rabbən və bil İslami dinən və bi Muhammedin sallallahu aleyhi və səlləmə nəbiyyən. Allahı Rəbbim, İslamı dinim, Muhammed sallallahu aleyhi və səlləmi Peyğəmbərim kimi qəbul edirəm. Daha sonra Bismillahilləzi lə yadurru məəsmi şeyun fil ardi və lə fil səmai və huvəs-səmiul alim. Allahın adıyla, hansı ki adı çəkildikdə yerdə və göydə heç bir şey zərər verə bilməz. O eşidəndir, biləndir. Bunlar hamısı Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin zikirləridir. Və inan ki, bu zikirlərin hamısı sənin əqidən, imanın və mühafizəndir. Və gündəlik olaraq onları zikr et. Məhz bundan sonra özündəki dəyişikliyi mütləq görəcəksən. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.